Dünən dədən qurbanın ruhu qoymadı yatmağa, bu gün də qardaşım bayram. Bilmədi ki, sənin klarneti qıç çalan kim idi? Gəlib qalmışam ki, o ruhu tutub ruhunu onun boğazından çıxardı. Qaynanam gələdi, həmin ruhdan dadanıb deyəsən. Oh. Sən o südü bircə dəfə gecə saat 1-də iç yat. Sağa hər şey süd kimi aydın olacaq. Ruh bu evə girəndə bu mişoku keçirdirik onun başına, sonra da onun nəyi var çırpırıq. Qardaşlar serialı 11 noyabr saat 21:15-də. Bir qardaş bir şey deyil, amma ürək bulandırır, ürək. Baş sponsor Min Bərəkət Halal Nemət.